Bəli, hər vaxtınız xeyir olsun, Reala baxırsınız. Bugün 11 illik təhsil müddətini başa vuran şagirdlər üçün sonuncu zəng çalınır. Bugün son zəngdir. Biz hal-hazırda 18 nömrəli Kəlbəcər tam orta məktəbindəyik. Siz hal-hazırda həmin məktəbin məzunlarını görürsünüz. Bəli, bugün bu məzunlar üçün sonuncu zəng çalınır. Artıq onlar həyatlarının yeni mərhələsinə qədəm qoyacaqlar. Yeni nailiyyətlər, yeni uğurlar onları gözləyir və həmin məzunların valideynləri də bugün onları tək qoymayıblar. Siz hal-hazırda 4-cü, 1-ci sinifi şagirdlərində görürsünüz. Ümumilikdə 2023-2024-cü tədris ilində ümumi təhsil müəssisələrində təhsil alanların sayı 1.706.935 nəfər təşkil edir, amma bugün isə 102.120 nəfər üçün son zəng çalınır. Mən istəyirəm elə olduğumuz 18 nömrəli tam orta məktəbin, Kəlbəcər rayonu tam orta məktəbin direktoru Arzuman Qarayevə söz verim. Hər vaxtınız xeyir Arzuman müəllim. Xoş gördük. Bəli, bugün bizim üçün həqiqətən sevinçli gündür. Çünki neçə illərdir biz Kəlbəcər həsrəti ilə yaşayırdıq. Bilmirdik ki, torpaqlarımız nə vaxt azad olacaqdır. Artıq bu il Kəlbəcərə ilk dönüş başlayır və 31 ildən sonra Kəlbəcərdə də məktəbimiz nəhayət ki, öz şahidlərini qəbul edəcəkdir. Nəticələrimiz yüksəkdir. Hər il olduğu kimi şahidlərimizin 66-72% ali məktəb, ali təhsil məsələlərinə qəbul olunurlar. Onların soraqları nəinki Respublikamızın ali təhsil məsələlərindən, qonşu ölkələrində, hətta uzaq Amerikadan da bizim məzunumuz təhsil alır və elə belə təhsil almır. Sinif nümayəndəsi seçilibdir. Bacarığına görə. Bəli, məcburi köçkün məktəbinin də şagirdləri əzimkar olurlar. Nəticələr həmişə yüksək olur. Məktəbimiz də Kəlbəcər rayonunun qabaqcıl məktəblərindəndir. Şərqi Zəngəzur Regional Təhsil İdarəsinin tədbirlərində həmişə öncü yerlərdə olublar. İnşallah bu sentyabrda Kəlbəcərə qayıdarıq və o ayrılıq həsrətinə, niskinlə son verirlər. Sağ olun, təşəkkür edirəm. Sağ olun, Arzuman, mənim təbrik edirəm, təşəkkür edirəm. Bəli, qeyd edim ki, müsahibim 18 nömrəli Kəlbəcər tam orta məktəbinin direktoru Arzuman Qarayev idi. Bəli, biz də öz növbəmizdə bütün məzunlara öz həyatlarında uğurlar və müvəffəqiyyətlər arzuluyuruq və arzuluyuruq ki, elə gələn ilki son zəng Kəlbəcərimizdə səslənsin.